Var da, məsələn, mən heç vaxt məsələn, söz deyəndə xətirimə dəyməz. Bilərəm ki, bunu Arif Babayev deyir, bunu Alim Qasımov deyir, bunu Mənsum İbrahimov deyir. Nə xilaf gənclərdən var, həqiqətən də savadlı musiqiçidir, ya, gözəl də insandır, deyir də. Məsələn, mənə var deyənlər, amma efirdə yox da, kənarda bunu beləsən daha gözəl olar. Amma baxırsan ki, heç dəxli yoxdur, heç özü kimdir, özü bilmir. Bu nəsə irad bildirir, nəsə, məsələn, bir yaxınlarda biri çıxmışdı mənim haqqımda. Günah da aparıcı deyildi, aparıcı ona sual verdi, o bədbaxt da bilmir. Məsələn, heç kimdir, yoxdur, elə bir həyatda yoxdur. Heç nə ailə var, nə nəsil var, nə oxumaq var, nə insan kimi insan var. Mənim haqqımda rəy bildirir. Düzdür, çıxdım, onu cavab verdim. Amma hiç səhv elədim ki, ona hiç cavab verdim. Sənə lazım bir adama deyərlər. Hə, məsələn, heç o da lazım deyil, amma məndə dayanmaq yoxdur da. Yəni, o da bir şey yoxdur. Hə, o, ki, yəni, bir söz deyəndə bir bax kimin haqqında deyirsən, bir özünə bax, sən mənim haqqımda nə deyərsən? Nə deyərsən? Mən arxamı çox gözəl görürəm. Çox gözəl görürəm mən kiməm. İnsan kimi kiməm, sənətçi kimi demirəm, orta baba oxuyuram da. Yəni, xalq toy aparırsa deməli yaxşı oxuyuram, xalq dəli deyil ki. Və staj söhbəti var da. Sən məsələn, onun yaxşı qədər mənim stajım var. Yəni, sadəcə kim sözünü göstərir və yaxud da ağıl işləmir. Bəs mən niyə demirəm, mən boyda adam ki, niyə kimisə sənət haqqında və yaxud nəsə haqqında demirəm deməsə də, deməsə. Yəni, demirəm, nə işinə gəl, oxu, sağ ol, de, çıx get də. Yəni, belə şeylər ücə adi olur. Və yaxud görürsən ki, məsələn, komentarə yazılır, görürsən saxta bir profillə. Bilmirsən kimdir də, məsələn, nə? Sən mən nə tanıyırsan, nə bilirsən kiməm, niyə mən pis oldum? Xoşuna gəlməyə bilərəm, amma bir də görürsən ki, birini tapdım. Gördüm profillən, axtardım, tapdım, görəm kim. Afət bilir də görür. Heç kim, həyatda yox. Amma tanıdığın... Yox, yox, getdim, tapdım. Deyirəm ki, niyə yaz? Deyir, valla, məlum, gör, sən nə qədər tərif eləmişəm. Görürüm, yazır. İrinə mi oturmuşdum, gördüm, cəmat yazır, mən də götürdüm. Bekardır da. Mənə maraqlı deyir. Deyirəm ki, səni kim örgədib? Niyə yazmısan? Neynəmişəm sənə? Qurban olum. Mən bəlkə sənə nəsə bir şey eləmişəm. Mənim özümə maraqlıdır da. Həmi, sənə qurban olum, qələt eləmişəm. Mən siz necə adam imişsiniz? Bu elə bir duvarı beləyəcəm də. Deyirəm ki, niyə yazmısan da? Mənim nəyindən xoşun gəl, neynəmişəm sənə? Deyir, valla elə gördüm, yazdım, mənə götürdüm, götürdüm. Bekar behtin adamda. Yəni, belə insanlar var. Sən niyə, məsələn, 80% belədir? Elə manaf ustad gətirirlər, niyə? Manaf ustad deyək, gətirən 2-3 nəfərdir, onu açıqlamışam da. Onlar idi, o doktora çıxdı. Onun axırı nə oldu? Torda məsələn axırı. Torda çıxdı, getdi də. Yəni, üzrə gəldi. Yox, üzrə gəlmədi. Yox, məhkəməlik elə bir şey yoxdur. Məhkəmə də ola bilər, qırğın da ola bilər. Hər şey ola bilər, hələ ki, nisbi sakitdir. Üzləşdiyiz, bildiniz ona ki, mən bilirəm. Yox, bilir, özü də bilir, bilir. Mən nə bilirəm, sən nə bilirsən, o da bilir. Biz yalandan durub, niyə demirəm, afət? Özü də bilir, bilirəm. İndi mən durum deyim ki, sənsən, mən bilmədiyim şeyi danışmaram. Mən niyə bildiyim deyir ki, indi hansı olur da insandır, nəhlət şeytana. Oldu ki, getdi onsa. Amma bilirsən, valla bu yaxşı şey deyil. Ən azından mənim sənə ilaq belə qoy belə deyək də. Gücüm çatmasa da Allaha and olsun, Allah sənə bəla verəcək. Bəli. Allaha and olsun. Çünki qırılan qəlbin səsini Allah talışır. Bəlkə aynən Allaha yalvardım ki, Allah sən onun cəzasını ver, mənə göstər, mən rahatlaşım. Bu sözü də mən deyirəm, sən bunun biri çıxacaq. Allaha and olsun. Heç vaxt mən, məsələn, belə şeydə, məsələn, kişiyə yaraşmaqda qarqış. Çünki nə vurmaq olur, nə döymək olur, nə söymək olmur. Əli nəyə qalır, əl azın ki, sənə tapşıram Allaha. Allah mənim günahım varsa, mənim bəlamı versin. Əgər sənin günahım varsa, sənin bəlan, birinci özümə deyirəm. Əgər mənim günahım varsa, sənin haqqında başqa bir söz, başqa bir yazı eləmişəmsə, Allah mənim bəlan versin. Yox, sən eləmirsənsə, Allah sənin bəlan versin.